bir sene maç ödü sağlayabilirim. Yani Mersin dünyada yani iki real şey olabilir. Ya her şey var ya da kimse yok. Ben. Mesela hiç sualım niye sırf Arap dildi? Yani çünkü Arap dili öğrenilmesi en çetin ilk beş dil arasındadı ve ben. Herkesin çok çetin bir dildi. Aha. Yani niye insanların daha yaxşı başa düşüb anlayabiləcəyi bir dil yox sırf Arap dili seçilir? Dinimizdə nə üçün, sualı belə bölüşdüm ki, dinimizdə nə üçün sırf ərəb dili seçilib, başqa dil yox, yəni daha yaxşı anlayacağımız dil yox. Mən sənin sualına cavab verib, davam edirəm. Yəni, məgər ərəb dilindən daha qüvvətli, daha bəlağətli dil varmı yer üzündə? Yəni, daha dəqiq ifadələr verən, belə bir dil bilirsənmi? Sənin təsəvvüründə. Yəni, ümumiyyətlə, ərəb əlifbasının... Aslında böyle demek istedim çünkü her okumak çetin bir alfabadır. Mesela Latin alfası dünyada istifade olunur. Yok, alfabanı demiyorum, özür dilerim, alfabanı demiyorum, dili deyirəm, dili. Mesela ben neye göre esasen deyirəm, fikrimi esaslandıra bilirəm. Ərəb dilinde 12 milyon söz var. Ərəb dilinde 12 milyon söz var. Rus dili çok güclü dedi, bilirsən de. Onların ədəbiyyatı, mədəniyyəti, düzdür mü? Yani bunlar faktlar da, yani araştıra bilirsin. Sən Ruska vərəq götür, qeyd elə, mən dediklerimi dəqiqləşdir, əgər marağın varsa. Gör o məlumatları. Yəni belə problem yoxdur. Ərəb dili o qədər zəngin dildir ki, hətta üzün cizgiləri var, orada xəttlər olur, alnında belə qırışdıranda o xəttlərin belə öz adları var. Gözü məsələn belə qıyanda onun üstündəki birinci xəttin adı, ikinci xəttin adı, alnı qırışdıranda xəttlər var. Və yaxud o qədər dəqiq incə o məsələn qulaq çevrəsidir, qulağın nə burası, orası, sifətin o hissələri, nə bilim, ən adi, hə? Yəni bəli, bəli, o buruqlar. Yəni bizdə elə sözlər var ki, bədən cizgilərində onu biz bilmirik. Ərəblər onu bilir, o xırdalıqlar. Hətta adi bir sözdür, mən bəzən çətinlik çəkirəm Azərbaycan dilində deməyə. Ərəb dilində o zənginlik var, o incəlik var. Ona görə Allah Taala Quran-ı Kərimdə buyuranda ki, biz Quranı ərəb dilində nazil etdik ki, ola bilsin ki, başa düşəsiniz deyəndə təkcə ərəbləri qəsd etmirdi. Çünki ərəb dilinin zənginliyi belədir ki, və hər ölkənin alimləri var, dilçiləri var, onlar da ərəb dilini öyrənir, aydındır. Yəni, ərəb dili elə bir dildir ki, zəngin dildir və ərəb dilində xitab etmək o qədər xırdalıqlar var ki, biz belə düşünsək, ərəb dilin elə bir dildir ki, Allah bu qədər qüvvətli bir dildə insanlara xitab edə bilərdi, həqiqətən də. Sonra, məsələn, tutaq ki, ərəb dilində gəlməyib. Məsəl üçün də, yəni o xırda mənalar var, incə mənalar, insanı aciz qoyan mənalar deyək də, yəni ilahi kəlam olduğunu isbat eləmək üçün. Bu elə bir mövzudur ki, beynəlxalq bir dil götürür. Bəli, bu beynəlxalq bir dildir ilk öncə. İngilis dili götürək. İngilis dilinə gələ. İngilis dilində neçə milyon söz var, bilirsən? Yox, arabca var. İngilis dili rus dilindən də azdır. Həddən artıq azdır sözlər. Hətta bəziləri deyir ki, İngilis dilində 3000-4000 söz bilsən, fikirləri çatdırırsan, izah edirsən, danışırsan və s. Aydındır. İndi demirəm də neçə milyondur, bəlkə 2 milyon, 3 milyon. Amma yəni İngilis dili haqqında başqa məlumatım odur ki, İngilis dili hər 100 ildən bir təzələnir, İngilis dili. Hər əsrdə təzələnir və köhnə sözlər arxivə düşür, istifadə olunmur. Amma ərəb dilinin İngilis dilindən bu məsələdə üstün bir xüsusiyyəti var. Ərəb dili arxiv sözləri də istifadə edirlər. Ona görə ərəb dili çox zəngindir. Görürsən ki, 10 əsr əvvəl işlənilən sözü bu gün də istifadə edirlər. Məşhur sözlər çoxdur. Ona görə də hətta Quranın dili belə ərəb dilinin bədii dilini öyrənən rahat ərəb dilini, yəni Quranı da oxuyub başa düşür. Fikir versən, qədim olsa da 14 əsr əvvəl olsa da bədii müasir ərəb dili var. Var ərəb ədəbi dil, ədəbi dil. Ədəbi danışıq dili. Var loru dili. Ərəb dilinin loru dilini öyrənsən, Misirin öz loru dili var, Saudiyan, öz Bəhreyn, Əl-Cəzair və s. 14-dən çox ərəb ölkəsi var. Bunların hərəsinin öz ləhcəsi var, amma bədii dil öyrəndinsə rahat danışırsan. Sözüm onda yox. Yəni ingilis dili niyə olmadı? Fransız dili niyə olmadı? Çünki bu dillərin bəzi xırdalıqlara çatan ərəb dili ilə müqayisə olunacaq dərəcədə deyil. Ərəb dilinin xırdalığı, ərəb dilinin bəlağəti, ərəb dilindəki şeirin təsiri çox qüvvətlidir. Ərəb dilində şeir çox qüvvətli alınır. Ərəb dilinin formasına baxanda sözlər qəlib formasındadır. Məsələn, adi məsələn etdi sözünü 10-15 qəlibə salmaq olur. Başa sala bilirəmmi? Yəni orada vəzinlər var da elə bir şey. Qafiyələr, bütün şeirdir, Azərbaycan dili, dünyanın bir çox dillərinin təsirindən salıb. Hətta Azərbaycan dilinin 30-40% sözləri, mı ilə başlayan sözlər xüsusilə ərəb sözləridir. Yəni dünyanın bir çox dilləri və alimləri həmçinin etiraf edir ki, ərəb dili çox qüvvətli dildir, çox bəlağətli, çox ecazkar dildir. Və biz də deyirik ki, uca Allah yalnız bu dildə
öz kitabını nazil edə bilərdi. Səbəbə 12 milyon söz sayılıb, ha, qədim sözlərdən müasir sözlər. İngilis dilində itir gedir, elə bir xüsusiyyət yoxdur. Bunu dilçilər də etiraf edir, xüsusi araşdırmam olub bu haqda, oxumuşam. Yəni, İngilis dilində hər 100 ildən bir yeni sözlər olur, yeni terminlər olur. Və öz qədimliyini qorumaq xüsusiyyəti yoxdur ingilis dilində. Fransız dilində də belədir, başqa dillərdə də belədir. Hətta bəzi dillərdə slavarlar olsa da qədim sözlər, amma istifadə olunmur. Bunun real tərəfinə baxırıq da, yəni praktiki tərəfdən baxırıq ki, ərəb dilində bu özəllik var. Sən biraz geniş danışaraq sualı ver. Ha, aydın oldu bir qədər yəqin ki. Yəni bu dili, yəni beynəlxalq bir dildə Allah xitab edib ki, bütün o xırda mənaları icazkarlığı ilə seçilən, başqa dillərdən seçilən bir dillə Allah xitab edib. Təsəvvür elə ki, Allah Kitay dilində xitab edib. Buna çoxlu mülahizələr tapa bilərdik. Həmçinin ingilis dilində olsa deyəcəkdik ki, bu qədimliyin qoruyub saxlamayan dildir. Yəni 14 əsr əvvəl olub, məsəl üçün deyirik. Qədimliyin qorumur, amma ərəb dili qoruyubdur və bu keyfiyyətləri özündə saxlayır və şübhələrdən uzaqlaşdırır bizi. Yəni şəxsən bir müsəlman kimi məni qane edir. Aydındır. Yəni başqa aspektlərdən də izah edə bilərəm fikrimi. Bəli. Yəni dinin daha ətraflı izah olunması üçün sırf ərəb dili seçilib. Bəli, bəli, bəli. Çünki hətta terminlərə belə baxırıq ki, ərəb dili o qədər dəqiqdir. Bir dənə sözün 7 mənası olur bəzən. İngilis dilində bu özəlliyi yoxdur. Azərbaycan dili kimidir. Uzaq başı bir sözün 2 mənası olur. Bizim dildə elə şeylə hallar olur. Amma ərəb dilində bir sözün 7 mənası var. Elə söz var ki, 5 mənası var. Necə? Bəli, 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 bəli. Bax, budur yəni, başqa aspektlərdən də izah eləmək olar ərəb dilini. Məsələn, demək olardı ki, bunu artıq izah elədim ki, ərəb dili, məsələn, əgər ərəb dili olmasaydı, başqa bir tutaq ki, deyək, hansı dil deyək, məsələn, Yapon dilində olsaydı, bu qədim xalqlardandır, düzdürmü? Yapon dilində olsaydı çox şeylər izah edir. Deyəcəklər ki, dünyanın bir küncündədir. Oradan ya çıxdı, dünyanın ortasından çıxmadı. Fikir verin də Ərəbistan haradır? Hesablanılır düz dünyanın ortası. Məkkə dünyanın ortası, düzdürmü? Yəni bunun başqa aspektlərdən müzakirə edək də, düzdürmü? Coğrafi aspektdən, düzdürmü? Yaponiya dünyanın bir qırağı. Amerika olsa deyəcəklər dünyanın o biri tərəfidir. Xəritəyə baxanda deyirəm də, yəni. İndi bunu xəritəyə baxanda dünyanın ortası üçün həqiqətən də o bizim əlimizdə olan xəritə hansı ki, bunu NASA təsdiqləyir, düzdürmü? İndi ondan danışırıq da, dünyavi elmdən. İndi dünyanın ortası Məkkə düşür. Hesablamalara bax, bu haqda xüsusi araşdırmalar var. Kəbə dünyanın ortasıdır yaz, internetdə xüsusi araşdırmalar gələcəksə, Google-da məqalələr gələcək. Nə üçün dünyanın ortasıdır? Bu haqda elmi işlər yazılıb dünyanın ortası olmağı haqqında. Yəni, bir çox aspektlərdən izah eləmək var. Kəbə həm dünyanın ortasıdır, Ərəbistan dünyanın ortasıdır, Yaxın Şərq ən qədim xalqlardır. Burada yəni bir çox, istəyirsən bu mövzu məncə kifayət qədər belə müzakirə edək, əlavə edə bilərik. Başqa suallar varsa keçə bilərik başqa suallara.